Hörmətli tamaşaçılar, cəbhə bölgəsindən ən son və dəqiq xəbərlərlə qarşınızdayıq. Ermənilər Murov dağ silsiləsindəki bəzi yüksəklikləri geri almaları haqda yaydıqları məlumatlar tamamilə əsassızdır. Bunu döyüş bölgəsində oktyabrın 22-si saat 15:00-a qədər olan vəziyyət haqda məlumat verən Yeniçağazın cəbhə zonasında izamiyyətdə olan əməkdaşı Səxavət Məmməd bildirib. Səxavət Məmmədin məlumatına görə dünən gecə saatlarında Ağdərə və Ağdam istiqamətlərində atəş səngiməyib. Bugün səhər saat 05:45-dən sonra ermənilər yenidən Ağdam və Tərtər istiqamətlərini atəşə tutmağa başlayıb. Azərbaycan artilleriyası isə düşmənin atəş nöqtələrinə zərbələr indirib. Həmin ərazilərdə döyüşlər davam edir. Bununla yanaşı işğaldan azad olunan yaşayış məntəqələrimizin sayı artır. Ordumuz əməliyyat şəraitinə tam nəzarət edir. Onu da qeyd edim ki, ermənilərin Murov dağ silsiləsindəki bəzi yüksəklikləri geri almaları haqda yaydıqları məlumatlar tamamilə əsassızdır. Həmin istiqamətdə də təşəbbüs bütünlüklə ordumuzun əlindədir. Statın sonu. Oktyabrın 21-i gün ərzində və 22-sinə keçən gecə cəbhənin Ağdərə, Ağdam, Füzuli, Cəbrayıl və Zəngilan Qubadlı istiqamətlərində döyüş əməliyyatları müxtəlif intensivliklə davam edib. Düşmən müdafiə mövqelərimizi atıcı silahlar, minaatanlar və toplardan atəşə tutub. Müdafiə Nazirliyinin məlumatına görə Azərbaycan ordusunun keçirdiyi əməliyyat nəticəsində cəbhənin Qubadlı istiqamətində Ermənistan silahlı qüvvələrinin müdafiə olunan bölmələri şəxsi heyət və hərbi texnikada itki verərək vacib yüksəklik və bir sıra mövqelərdən geri çəkilməyə məcbur edilib. Ermənistan silahlı qüvvələrinin cəbhənin Xocavənd istiqamətində mövqe tutan 155-ci artilleriya alayının D-20 batareyasının şəxsi heyəti arasında çoxlu sayda yaralanan var. Onların təxliyəsi üçün nəqliyyat vasitəsinin çatışmazlığı və yolların bağlı olması məlum olub. Hadrut qəsəbəsindən şimalda yerləşən düşmənin artilleriya bölmələrinə yeni gətirilmiş könüllülər atəş mövqelərini tərk edərək qaçıb. Hazırda bütün cəbhə boyu döyüşlər davam edir. Qoşunlarımız əməliyyat şəraitinə nəzarət edir. Ermənilərin yüksək rütbəli hərbiçiləri məhv edilib. Ağdərə istiqamətində yerləşən 5-ci dağıtıcı alayın müdafiə sahəsinə endirilən artilleriya zərbələri nəticəsində düşmən ölən və yaralanan olmaqla çoxlu sayda itki verib. Alayın 3-cü tabordun komandiri Robert Hambart Sumiyan itkin düşüb, taborun qərargah rəisi isə məhv edilib. Yeraltı sığınacağın sıradan çıxarılması nəticəsində düşmənin şəxsi heyət arasında xeyli itki olub. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib. 543-cü alayın müdafiə sahəsinə vurulan atəş zərəri nəticəsində şəxsi heyət arasında xeyli sayda itki var. Alay komandiri yaralanıb, onun müavini tabor komandiri Arayik Havakimyan, onun müavinləri minaatan batareyası və bölüyünün komandirləri məhv edilib. 1-ci taborun bir bölüyünün şəxsi heyəti döyüşə girməkdən imtina edib. Azərbaycan iti qovan bualarının seriyalı istehsalına başlayıb. Azərbaycan Prezidenti Ali Başkomandan İlham Əliyev şəxsi təşəbbüsü ilə 2005-ci ildə yaradılmış Müdafiə Sənayesi Nazirliyinin birlik və müəssisələri Azərbaycan ordusunun silah və sursatla fasiləsiz iş rejimində təmin edir. Nazirliyin mütəxəssisləri hərbiçilərə birlikdə yeni tipli silah və döyüş sursatlarının real döyüş şəraitində sınaqlarını keçirirlər. Müdafiə Sənayesi Nazirliyinin müəssisələri yeni növ zərbə tipli, daha böyük dağıtıcı gücə malik iti qovan pilotsuz uçuş aparatlarının seriyalı istehsalına başlayıb. Ali Başkomandan İlham Əliyevin tarixə düşən bu ifadəsi puaların qanatları üzərinə yazılıb. Hazırda iti qovan puaları Azərbaycan ordusunun istifadəsindədir. Düşmənin ələ keçirilən növbəti hərbi texnikalarının video görüntüsü yayılıb. Erməni hərbi qüvvələri Qəbələ və Kürdəmiri Elbrus raket sistemi ilə vurublar. Bu barədə Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyinin Twitter hesabında bildirilib. Agentliyin xüsusi mobil əməliyyat qrupları fakt tapma missiyasını icra edib və raketin ballistik 8K-14 Elbrus SKED olduğunu müəyyən edib. Bu sırada cəbhə bölgəsindən çatdıracaqlarımız bunlar idi. Cəbhə bölgəsindən ən son və dəqiq xəbərlərdən məlumatlı olmaq üçün Yeniçağaz saytını gün ərzində izləməyi unutmayın. Sağ olun.